Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq meşə yanğınları ilə mübarizə məqsədi ilə qardaş Türkiyə Respublikasına göndərilmiş Fövqəladə Hallar Nazirliyinin yanğın xilas etmə qüvvələrinin növbəti qrupu vətənə qayıdıb. Qardaş Türkiyədə yanğınların söndürülməsi ilə bağlı tapşırıqları uğurla yerinə getirən və quru yolu ilə geri qayıdan Fövqəladə Hallar Nazirliyinin xüsusi texnika və canlı qüvvəsindən ibarət sonuncu qrup da bugün səhər saatlarında ölkə ərazisinə daxil olub. Hazırda həmin qüvvələr daimi dislokasiya yerlərinə doğru istiqamət alıb. Qeyd edək ki, onlar Türkiyə, Gürcüstan, Azərbaycan dövlət sərhədi yolu ilə ölkəyə qayıdıblar. Xatırladaq ki, Türkiyədə baş verən meşə yanğınlarının söndürülməsində Fövqəladə Hallar Nazirliyinin 743 əməkdaşı yüksək fədakarlıq göstərib. Bundan başqa 97 texnika, o cümlədən 77 yanğın söndürmə, 6 nasos avtomobili, 1 yanacaq doldurma çəni, 4 qərargah avtomaşını, 2 avtobus və 1 pikap, eləcə də köməkçi texniki vasitələr, V-200ÇS tipli amfibiya təyyarəsi və 1 helikopter Türkiyədə meşə yanğınlarının söndürülməsinə cəlb edilmişdi.